Türkiyə-Yunanıstan arasındakı gərginlik kritik həddə çatıb. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan vəziyyətin gərginləşəcəyi təqdirdə Yunanıstana hər an zərbə endirmə imkanının olduğunu xatırladıb. Konkret az xarici mediaya istinadən xəbər verir ki, Erdoğan Afinanın Türkiyənin qətiyyətindən xəbərdar olduğunu diqqətə çatdırıb. Afina Türkiyənin qətiyyətindən xəbərdardır və buna görə də artıq regionda vəziyyəti gərginləşdirməyə yönəlmiş addımlar atmır deyə Türkiyə lideri vurdu. Erdoğan əlavə edib ki, Ankara Yunanıstandan gələn təxribatlar mövzusunu NATO səviyyəsinə çıxarıb və bundan sonra Afinada Türkiyə ilə münasibətlərdəki gələcək addımları təhlil edəcəklər. Əks halda əvvəllər dediyim kimi hər an zərbə endirilə bilər deyə Erdoğan fikirlərini tamamlayıb. Daha öncə Erdoğan Yunanıstan hakimiyyətini tarixdən dərs almağa və təxribatları dayandırmağa çağırıb. Əks halda Afina ağır bədəl ödəyəcək deyə xəbərdarlıq edib. Həmçinin Türkiyə Xarici İşlər Nazirliyi də Yunanıstana xəbərdarlıq bəyanatı ilə çıxış edib. Yunanıstanın Qərbi Trakya türklərinə etdiyi təzyiqlərdən və sərt münasibətdən xəbərdar olduqlarını bildirən Türkiyə Xarici İşlər Nazirliyi Yunanıstanı Qərbi Trakya'da türk azlığına qarşı təzyiqləri dayandırmağa çağırıb. Türkiyə Xarici İşlər Nazirliyinin Twitter səhifəsində qeyd edildiyi kimi Qərbi Trakya'dakı türk azlıqlarının öz dini liderlərini seçmə hüququ beynəlxalq müqavilələrlə təmin olunub. Biz Yunanıstanın Qərbi Trakya'dakı türk azlığının beynəlxalq müqavilələr, xüsusilə Lozanla sülh müqaviləsi ilə təmin edilən dini liderlərini seçmə hüququna hörmətlə yanaşmasını gözləyirik və bu mövzuda təzyiqlərə son qoymasını tələb edirik deyə bəyanatda qeyd olunub.